özünüzün də iştirak etdiyiniz 9 fevralda növbədə kənar parlament seçkiləri keçirildi. Hakim Yeni Azərbaycan Partiyası 71 namizədlə bu seçkini qazandı, yəni MSK-nın nəticəsinə əsasən, MSK-nın verdiyi qərar əsasən. Ümumiyyətlə, seçkidən razı qaldınızmı bir namizəd olaraq? Təşəkkür edirəm. Əlbəttə ki, mən bütövlükdə ölkədəki vəziyyəti dəyərləndirə bilməyəcəm. Çünki özüm namizəd olaraq bir dairədə seçkidə iştirak elədiyimə görə digər dairələrdəki vəziyyəti müşahidə eləmək imkanlarım olmayıb. Bu baxımdan informasiyam o qədər də bol deyil. Təbiidir, sosial mediada yayımlanan informasiyaları mən izləmişəm, görmüşəm. Pozuntularla bağlı, narazılıqlarla bağlı, razılıqlarla bağlı bütün hər şeyi izləmişəm. Amma bu, yetərincə informasiya olmadığına görə tam təhlil eləyə bilmirəm. Mən sadəcə olaraq 55 saylı Xaçmaz şəhər seçki dairəsində, yəni harada ki, mən özüm iştirak eləmişəm, orada baş verənlər haqqında danışa bilərəm. Əlbəttə ki, ümumi qənaətim bundan ibarətdir ki, səs vermə gününə qədər baş verən proseslər böyük hesabla normal keçirilib. Yəni, ciddi qanun pozuntuları yaxud da ki, maneçiliklər olmayıb. Sadəcə olaraq, Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatı və onun sədri Şəmsəddin Xanbabayev əllərində olan imkanlardan su istifadə ediblər. Bu da nə deməkdir? Bu o deməkdir ki, Şəmsəddin Xanbabayev yaxın vaxtlara qədər Xaçmaz rayonunun icra hakimiyyətinin başçısıydı. Yəni, adam uzun illər Xaçmazda işləmişdi. Ona görə də indiyə qədər o əlaqələrini saxlayır, yaxın da sədridir rayonda və təbii ki, icra nümayəndələrinə, bələdiyələrə, məntəqələrə bu və ya digər şəkildə təsir etmə imkanları var idi. Bax, yapın namizədi üçün inzibati resursların səfərbər olunması bu seçkiyə kölgə saldı. Əgər bu dəfədə müşahidə edəcəksə, inzibati resurslardan istifadə olacaqsa, həmin Şəmsəddin Babayevlər, digərləri bu prosesə mani olacaqlarsa və yaxud istər birbaşa səbəb olaraq, nəyə lazımdır bu dövrdə kənd parlament seçkiləri? Əslində burada prezidentin iradəsi sabotaj olunub. Mən bunu seçki gedə-gedə demişəm. Mənim video müraciətlərim var, geniş yayımlanıb internet üzərindən. Mən demək olar ki, təşviqat kampaniyası getdiyi müddətdə hər gün az qala bir video müraciət paylaşırdım. Orada dönə-dönə vurğulayırdım ki, cənab prezidentin iradəsi sabotaj olunur. Sabotaj da o formada olunur ki, prezident tapşırıb, hər bir namizəd özü kampaniya aparsın, səs toplasın, yəni xalqın dəstəyini alsın. Biz bunu edirdik, yəni cənab prezidentin buyurduğu kimi, amma təəssüflər olsun ki, yapın namizədi bunu edə bilmirdi. Edə bilməməsi də səbəbsiz deyildi, çünki hazırda deputat olan namizəd, həmin o namizəd, sadəcə olaraq deputatlığı dövründə rayon üçün, cəmaat üçün heç bir iş görmədiyinə görə insanların qarşısına çıxmağa özü yox idi. Bax, buna görə də yapın təşkilat sədri, Xaçmazdakı təşkilat sədri köhnə üsullarla bu seçkinin keçirilməsinə çalışırdı. Və təəssüflər olsun ki, o bu seçkiləri əvvəlki illərdə tətbiq olunmuş inzibati üsullarla keçirməyə nail oldu. Yəni, faktiki olaraq rayon icra hakimiyyətinin başçısı, yeni başçısı bir kənarda qaldı, köhnə başçı özünü rayonda bir növ hakimi mütləq kimi apardı və inzibati resursları səfərbər eləyərək seçkini sabotaj elədi. Sabotaj da təbii ki, ona hesablanıb ki, Prezident İlham Əliyevin dəyişikliklər rüzgarı səngisin. Yəni, bunlar köhnə adamlardır, köhnə komanda təslim olmaq istəmir. Bu köhnələr ümumiyyətlə əllərindən gələni eləyirlər ki, bu ölkədə dəyişikliklər baş verməsin. Burada siz fikir verirsinizsə, yenilənmə prosesi çox sürətlə gedir əslinə qalanda. Hətta administrasiya, prezident administrasiyasına qədər bu yenilənmə baş verdi. Ona qədər birinci vitse prezident Mehriban Əliyevanın yanında bir komanda formalaşdırılırdı və həmin adamlardan artıq prezidentin yanındakı komandaya transfer olunanlar var. Yəni, bütün bunlar kompleks şəkildə həyata keçirilirdi ki, proses ağrısız başa çatsın və nəticə də almaq üçün parlamenti buraxıb yeni parlament seçmək lazım idi. Bax, o seçimə köhnələr yenə də pəl vurdular. Yəni, maneçilik elədilər. Ona görə də bu günləri biz o islahatın parlament müstəvisində baş tutmadığını bəyan eləyə bilərik. Siz hesab edirsinizmi ki, həmin o köhnələr Yeni Azərbaycan Partiyasına getməlidir? Təkcə Yeni Azərbaycan, ümumiyyətlə mən düşünürəm ki, Yeni Azərbaycan Partiyasının özünün də islahatlara ehtiyacı var.
Çünki bu 30 il öncə qurulmuş bir partiyadır. Heydər Əliyevin sağlığında və rəhbərliyində qurulmuş bir partiyadır. O dövrün tələblərinə cavab verən partiya idi. Yəni ki, həqiqətən də ziyalılar, insanlar, ölkənin böyük əksəriyyəti Heydər Əliyevin ətrafında toplaşıb vəziyyətdən çıxmaq üçün yollar axtarırdı. Və Heydər Əliyev də bir lider kimi özünü doğrultdu, təsdiqlədi, Azərbaycanı sabitlik aşamasına gətirib çıxardı. Təbii ki, inkişafın təməllərini atdı. Növbəti mərhələdə də Prezident İlham Əliyev bu təməllər üzərində uğurlu bir siyasət yürüdərək Azərbaycanı inkişaf mərhələsinə çıxardı. Bax, Yeni Azərbaycan Partiyası bütün bu mərhələlərdə təbii ki, öz rolunu oynadı, köməkçi oldu, oradakı kadrlar prezidentə kömək. Amma indi elə bir mərhələyə çatmışıq ki, hiss olunur ki, burada Yeni Azərbaycan Partiyası köməkçidən daha çox maneçilik törədən bir quruma faktora çevrilib. Niyə? Ona görə ki, oradakı adamların hansını dindirirsən, deyir ki, mən Heydər Əliyevin yanında olmuşam, mənə toxunmayın. Axı bu adamlar düşünməlidir ki, 30 il qabaq Heydər Əliyevin yanında olmuşansa, bu o demək deyil ki, 30 il sonra ölkədə dəyişikliklər gedəndə də sən 30 il qabaq olduğun yerdə dayanmalısan. Sən özün də 30 il gəlib inkişaf eləməliydin, önə çıxmalıydın. Çıxa bilməmsənsə, yeni kadrlar cəlb olunursa, onlara yol açmalısan. Bu, prezident administrasiyasında gördünüz nə qədər insanlar dəyişdirildi. Yəni, illərlə orada oturan adamları dəyişdilər. Bu, normal bir şeydir. Bu, olması gərəkən bir şeydir. O baxımdan, Yeni Azərbaycan Partiyasının özünün də daxilində islahatlar aparılmalıdır. Yaxud da ki, ümumiyyətlə mən düşünürəm ki, Yeni Azərbaycan Partiyası indiki mərhələdə özünü buraxmalıdır. Bunu da nə ilə müqayisə etmək istəyirəm? Azərbaycan Xalq Cəbhəsi, istər hərəkat dövründə, istər partiya dövründə. Siz gördünüz, xatırlayırsınız, gəncsiniz. Yəni, ilk illərdə Xalq Cəbhəsi həqiqətən də şərəfli bir tarix keçdi, hərəkat olaraq. Milləti öz ətrafında birləşdirdi. Heydər Əliyev belə o hərəkət haqqında çox xoş sözlər deyirdi o vaxtlar. Amma sonra nə baş verdi? Bunda parçalanmalar oldu, Xalq Cəbhəsi adı altında müxtəlif təşkilatlar quruldu və bunlar bir-biri ilə o qədər didişdilər və bugün də didişməyə davam edirlər ki, o müqəddəs hərəkat gözdən düşüb. Mən düşünürəm ki, Yeni Azərbaycan Partiyası da eyni taleyi yaşamamaq üçün özünü burada qapatmalı, bütün sənədlərini, hər şeyini arxivlərə təhvil verməli. Əlbəttə ki, cənab prezidentin ətrafında yeni bir siyasi təşkilat qurulmalıdır. Yeni dövrün tələblərinə uyğun, modern Azərbaycanın tələblərinə uyğun yeni bir təşkilat qurulmalıdır. Həmin təşkilatda da mən düşünürəm ki, daha çox yenilikçi insanlar toplaşmalıdır. Azərbaycanda mən belə başa düşdüm. İstəyərdim daha geniş bunu biz aydınlaşdıraq. Hazırda hakim Yeni Azərbaycan Partiyası getməlidir. Yeni bir hakim partiyası yaradılmalıdır. Yəqin ki, siz belə dediniz. Hakimiyyətdə olanların partiyası yaranmalıdır. Niyə? Çünki əlbəttə ki, heç kim hakimiyyəti könüllü təhvil vermək istəməz. Şəxsən mən də İlham Əliyevin tərəfdarıyam və onun hakimiyyətdən getməsini istəmirəm. Yəni, o istər fərd olaraq, lider olaraq, istərsə də bir siyasi qüvvənin rəhbəri olaraq hakimiyyətdə qalmasının tərəfdarıyam. Əlbəttə ki, onun özü hansı qərarı verəcək, bu başqa məsələdir. Yəni, tez mi gedəcək, gec mi gedəcək, yaxud da ki, ümumiyyətlə getmək istəyirmi, istəmirmi, bu başqa şeydir. Biz bunlara açıqıq, yəni biz onu lider kimi qəbul edirik və verəcəyi qərarlara uyğun da davranacaq. Amma partiya bu saat, Yeni Azərbaycan Partiyası, İlham Əliyevin islahatlarına əngəl olmağa başlayıb. Bax, bu seçki onu göstərdi. Yəni, təkcə bizim dairədə deyil, yəni 55-ci dairədə deyil. Məsələn, mən baxıram ölkənin hər tərəfindən, bu saat sosial media aşıb daşır, yəni o video kadrlarla, pozuntularla bağlı və bütün bunlar da yapın namizədləri üçün edilir. Yəni, deməli, bu yapın rəhbərliyində oturan adamlar, təbii ki, prezident öz yerində, o ölkəni idarə edir, yapın sədri olmanı, bu partiyanı daha çox idarə edənlər var axı, yəni gündəlik. Üstəlik də, elə bil ki, burada bir növ, bu Ramiz Mehdiyevin qalıqları mı deyim, üsulları mı deyim, işlədi bu seçkidə. Yəni, seçkini prezident İlham Əliyev keçirdi. Amma üsullar, baxırsan ki, elə bil ki, Ramiz Mehdiyev administrasiyanın rəhbəri olduğu zaman tətbiq olunan üsullardır. Yəni, bunun özü düşünməyə bizi vadar edir. Ona görə deyirəm ki, bu partiyanı bir kənara qoymaq lazımdır, arxivə göndərmək və cənab prezident haçan elan etsə və hətta mən düşünürəm ki, mənim kimi adamlar da gedib o partiyaya qoşula bilər, yeni bir partiya qurulacağı təqdirdə. Haçan elan etsə, 100 minlərlə insan gəlib o partiyaya qoşulacaq, yeni partiyaya. O baxımdan mən düşünürəm ki, köhnələri şərəfi ilə
şanıyla, hörmətlə arxivə göndərmək lazımdır. Yeni bir siyasi təşkilat qurmaq və bu təşkilat da təbii ki, hakimiyyət təşkilatı olacaq, partiyası olacaq, çünki prezident İlham Əliyevin ətrafında olacaq.